Azərbaycan Prezidenti İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana telefonla zəng edib. Dövlətimizin başçısı Ağdam rayonunda Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin açılışı ilə bağlı Türkiyə Prezidentini təbrik edib. Türkiyə Prezidenti təbrikə görə minnətdarlığını bildirib. Dövlət başçıları bu mərkəzin fəaliyyətə başlamasının bölgədə uzunmüddətli sülhün və təhlükəsizliyin təmin olunması işinə xidmət edəcəyinə əminliklərini bildiriblər. Telefon söhbəti zamanı noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatın müddəalarının icra olunduğu məmnunluqla qeyd edilib. Söhbət zamanı Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin bundan sonra da bütün sahələrdə uğurla inkişaf edəcəyi vurğulanıb. Dövlət başçıları Azərbaycanın işğaldan azad olunmuş ərazilərində bərpa və yenidən qurma işlərində Türkiyə şirkətlərinin fəal iştirakından məmnunluqlarını bildiriblər. Dövlət başçısı Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzinin fəaliyyətə başlaması ilə əlaqədar Rusiya Prezidenti Vladimir Putinə də təbrik zəngi edib. Rusiya Prezidenti təbrikə görə minnətdarlığını bildirib. Dövlət başçıları bu mərkəzin fəaliyyətinin bölgədə uzunmüddətli sülhün və sabitliyin təmin olunması işinə xidmət edəcəyini vurğulayıblar. Prezident İlham Əliyev və Rusiya dövlət başçısı noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatın nəqliyyat kommunikasiya bəndinin müddəalarının icrası ilə bağlı Moskvada Azərbaycan, Rusiya, Ermənistan baş nazirlərinin müavinləri səviyyəsində keçirilən görüşün əhəmiyyətini qeyd ediblər. Söhbət zamanı strateji tərəfdaşlığa əsaslanan Azərbaycan-Rusiya dostluq münasibətlərinin bütün sahələrdə uğurlu inkişafından məmnunluq ifadə edilib. Əlaqələrimizin bundan sonra da möhkəmlənəcəyinə əminlik bildirilib. Elvin Gülağlanoğlu, Baku TV.